Assalamu alaykum Xusa, Tamşakun. Assalamu alaykum Rüstəm ağa, Durud başma. Aleykum assalam, daha bakar. Rüstəm ağa, sati qılı material bakım bəm rastumu, Astana'da şos keşvarın rəhbarın ayıqı vindimu şokardı. Putinyan de İlham Ali vindimu kardı, bino kardı Ay Putin'i qılı jos xanış budı. Вот эти, когда у себя допустим, чай бы отрасывал. Если бы мы встречались каждый месяц, было бы о чем поговорить. Yani ama homon yan bindim mu korda be ijan mövzu abi yan şiya hada qarşı. Çama da kasnal yu beşi yan hecu be yuşu da. Horujan beşam bunu ijan Azerbaycan ulusi vatana anna pişet le razmışlenia bamyonnu da. Çoğunla bir de problemin haqada, yani qəhb bacan, hani. Yani bu qəhbşi mövzü, ki mövzü səhbəyir, işte regionadan cürü hadison səhbədən, bu hadison olsa ama qədi bağlıymın. Azərbaycan da umru mangi ilə mangi səyi, mangi iku, yani süta, yani yanacaq vatdan tırkın. Çalın qaymatın rospin, yani a qaymatın rospiyada enerjə nasit edilir, tamamı bir enerjə. Ağın rospiyada həm qaymatın rospidan, yani və qaymatın ucu əsatici rospan, amma da qaymatın ağınan peşu rospadın, ağınan saf faizi. Benzin, donzamina benzini, yani qaymat rospi, ağla benzinin navetenci, navetenci Azərbaycan heç iştanda istisal kardı zindani, abuni bəkəş var orada. Mujuqa deyək orada, ama qaymatın marici müqayisə kardı. Azərbaycan da hatta arzu haqqı, yani, qüçdə qaymat kütədəm, basa Rusiyasan bu hoy. Basa Rusiyasan bu hoy deyəm akamın ki, Rusiya iştanda iqlim şərait tikən hədəri. Azərbaycan da qədər iqlim şəraiti ki, abun bəhli tikən sağlı, yani, və jibu bun, haman ki, Azərbaycan da miyona maş, Myanmar. Hala da çamın rəqəmi 590 dollar. Rusiyada isə bu Myanmar 1050 dollar, yəni rəsmi. Azərbaycan da isə bu ya 590 av Myanmar-ın hesab qardı yəqin çünki o pena vəzifə çamın deputatım buftam 1000 manat sədan. Ajina fəalın onun çanasıdan ki 800 manat hani dollar jədə 100 manat. 100 dollar qardı. Hani 590 dollar. Yəni 600 dollarınız av çatın kisə bir jaqladı. Amma av çatın yəni yola rəqəm yəni bu adamcan. 100 manat qardı. 100 manat qardı. Yəni Azərbaycanı da rəqəm oyunu yəni. Də hamsə keşvərin icra müqayisə bu kamı məsələn dizel sütü İranada bu di bu di təsarrüfatı 2 kubidir. Müəyyən limit çərçivədə, limit davarda, bu davarda və peşt, çox bir qeyb. Bəcə qura İranada, məsələn, ərzağın, basa Azərbaycan isə VV, yəni çəmək qeymətən və jin, yəni VV qeymətən. Cəmat üçün sərhədun ubiyədə, cəmat tərəfi ahali, çəmək zonu ahaliyyəm də işi də bin, həybuşdə var da bin, yəni təhərinə qar da bin, sərhədun üçün, başqa sərhədun avşından davası, yəni bunun ancaq işləni fiq qardan, yəni ancaq Uşta monopolistun hulun, yani on cəmat da, yani hiç qarda bu da bu qan, çabın, babın heç, yani məhələn mədənin bu cəmat. Kün hamzı bunun, eşən boli və çuqa sistat bağlıdığını, Putin'i qub, Aliyev, Umrüşnə botuyun, Astana'da. Bəsəy anqıl, Putin vatajı dünyada anada qoşuruz, ha, mangan, vindimun bu kamon, inan, kamı yani. Çünki dünya, qısa, və Jo bu şeydə sürət və surəti. Hər həftədə, hər ucədə çiçsə belə, dünyada konfederasiya, yəni co belə. Yəni, qıla çiçsə qardan, ucə bir həftədə, ucə ilə vindimun qardır. Sonra siyasət ənə də qlobal surət və bəlkə hər həftə jo qardır, vindimun qardır. Məsə bu, Azərbaycan deputatdan, jo dəyiş qardan, rək qardan, çıbızın sürət və isə interneti zamanı nafqo Səs olub bir şey də bəy, qılab maşin çoxu qarda bəy, nısa isor, dısor, ənə də texnologiya bənaq şeylər, cəmatı vəziyyətən həmsin. Həkimanda Azərbaycanda
mangi iku, mangi iku har bozun karda. Avan gla Ata ru Rusa da zozer botan gla kauziskaye jogo spesyal ay kardan az işte fikir botam ki Pilenci Azerbaycan'da tikə neft gaz yoxu bir də nefti gaz pulumunda Azerbaycanlı zaman vəziyyət tikə çox və sən necə o qardan ki bu da Azerbaycanlı cəmaat vəziyyə vaxtlı bu. Zor şey fik qardaşımın vaxtlı bu. Ümum bu ancaq işte lüzi ancaq pul ən azı bu mando ki adi cəmaati difədə, nicimonada. Ən azı pul qazaz bu zor şey jo çavon yəni ki fikri, çavon Fikri bədas şeydən də ko. Pulu politika və jorubədə istoriyə ilə yoxdum. Jorub dövriyə şeydə. Ama o və pul qazans qardan. Ha sonra da boğu qardan ki, çabın hani yəni ki, artıqa pul mımadır. Ancaq işte lüzü çabılanan, ancaq işte ko. Yəni, yevreyi jorubu yəni. Yevreyi və variant ki, zamanı pullu mu? Bence bu Azerbaycan'da imiş o kardan ki Azerbaycan'ın ciğer zamanı tamam çok fikir mi bu? Ancak fikir bu kanka işte ağlı işte çıbızlım hay bu şey bu ete fikir bu kanka. Bence bu ara mümkün Azerbaycan çok kardan. Azerbaycan deyik lan sahada ne? Azerbaycan bu tip bir şey hem sahada. Sabit hikmeti okuna vaxtında rağbe daha buğda şey pol ne yani. Bana da bamı gülüyen şu haber astımı, Azerbaycan'ı anavıştı siye, Çingiz Hüseynov. Açı yani yola asar konuşası, işte lan Rusi zamanında bana başladı, Çımızın ühü hatta Bükü tatunadı. Af, Balins yaşın, varaba varaşın kardı, Balins, hasta maraz konada, nukhaş konada. Ayrıca bana göre çok mali master aslında mavut bağın afşon zaharin kardı hani. Zaharişin kardı ya bu kışta göre hani. Rağbeşti hani. Açıdı Azerbaycan ana buçtuğun rehberi onları orada yani ayı kadar konfliktisi. Av bava da hatta mayaman kadar bir bana rastlanımı av koncu saçı kılın mayala da vıtası çiç bıkamın. Ama çın mamalakata da beş amuşta seypiyatamın beş amı boş amı. Jugugle yani bu jugugle mayala bana rastlanımı. Ama mavut ban av bukuş yani işte aslan bukuş yani. Yani çıkı vıtani karenlöy bukuş. Ama onda bukule hece kapşıdan hani. Ana buçtuğun bu ya regionunda olan gardabane. Garbi Azerbaycan'da. Mavutman bir mirə şan qatda bunu tə boyu bu küləcədə qapmaşan yani. Yani onun ananda çumun faşist ideologiya bu çumun beyin ananda nışda ki, ananda nışda. Am hala qədə yola nasıl yani, yani sabit hükuməti müəyyən qədər təsir manda yani və bağudamında. A tuja pirasa nasıl siyo? Avon Vahşi cöcüren o, faşist ideologiya nışta başa bunu beynen. Dağla sekla misal misal anladı bazenim. Bu nezunu de idmançın, yani verzişkarın, sekla çoğla, bu yani kısa müddete de, gele ruhum ve kırta müddete de, müeyyen konflikt niye ruhumu binen, situasyonu bin. Dağla çavada de Azerbaycan'ı yani verzişkarı bir. Sarayevada varzış kurun yani 16 yaşına yani ağlın arada ayo pedestalda Gimnijada Azerbaycanı varzış kur semine varada bir imine varada Ermeni bir dağdan desen Azerbaycan mı malum mu Azerbaycanı varzış kur Gimnijada pedestalda pedestalış uğadı beşişi. Yani jogle yani gamuş şudu yani sana zine rüji bir zine rüji Moskova'da bir yasan adam. Gele Azerbaycani yani mu babun perize katıldı ama MMA dövüşçüce MMA işini bu. Babun perizi yaptım Tunus'ya da perizi yani perize katıldı. Av yani çalıştıyon orada gele Rusya bir misle çiçe şudu çabuk son barzı kırtumayı. Ən beş vətici ruskaya siliniya. Umuriyavun şunu yağın tənəm qastırmış. Umuriyavun şunu bəkarda efir. Hani
اچی سم بیوا جس خونی اپ اشتن باشتا ادرس فت تا بیر یعنی اشتن باشتا ادرس فت تا بیر یعنی آذربایجانی تبلیغات اومونوش بروجنا اومون همه آذربایجانی تبلیغاتی غبونونین قرازبیان قرازبیان زی شانگو ترکیه د افسری هانا کلا ا دغلا غولی خوان ایو چاون ناسیونالیستیچیسکی ا ملیاتین رومچیچینا بوزگورچیچی اچی اشارا اچی اشارا شون نشوشتوی ایو اچی مسخلا شون ناسا ایسا کونسا فورما دا ای یعنی جهریما باکان یا شیشتا باکان یعنی چمچکو مسخلا شون روز کاردا پینا ساویا دا اصلا اویفا بیمی با مسخلا جا باکا یعنی این استادیون دا اونی جوغلا اشارا شوشدو یعنی اون اناندا ملیاتچی بان گلیان خول بی افبان ما با بی اوان دا مسلمون آنگالی آلبانیا فیتبولان اکا پیش اسپانیا آلبانیا هنکی ایو روپورش پیاته روپور باشتا بالرش کن یعنی باشتا فان ای با آلبانیا تمشوا کن ایو بودی که با سربون با ماکدونون مارده یعنی جو جومشته تمشوا بکنون امشون با زغون گاتیان یعنی دن فرما دن فاشیست شوارون ریگیون دا دیگه آراچکو تسپوندن سفتن مبینم کرده آزربایجانی جوانون کو اونان چه آزربایجان تبلیغات ماشینی خبونونی کنو آدم ببون اون اون ربون شدن حدر آورا دا تیرهتن نتی این همزمان اونی حوزو کردن به نو آدا اما تیدنی ما کنزا ماهریبان زنگون بیبادن پیرهتن نسیل ربوچی ماتریال لازم یعنی که زور قوان آذربایجان استان باشته تابعه نی ترکیه تابعه انگلیس هم انگلیس هم بریتانیا تابعه یولا دولتون گلوبال دولتون گلوبال پروژه‌تون اگر دولتون دا ترکیه هم اگر دولتی به منو چیزیم آذربایجان هم اروپا تیسوتن نسلی سن نجام فاشیست تربیه فاشیست احوال روحیه تربیه کردن ماشرن روش زنگ ببی خوزو کردن ببی Bu da çiçəklə informasiyanın resursu çiçə bağlıyorda cəmatın acıbının acıbın ki bə ideologiya səqədə avu bebəşin yəni ki bə meydanın bə bə şəhəri küçün bebəşin çəndə ha çiçə qardı bəbi ma cangi çıxımızın çərçə zizəc ilə cangi jə qaşdı mavada oma cangon jolu qaşdınca qaşdan ki Bu da material bu, zangiye, zangadan istifada bakın. Az ışıma botu ağım, fasiste təbliğe yoxmadan, ama inanmadım. Hiç ya zang bir dəni, ancaq parçı sol, penzo sol, hafta sol, dönüyordu zangi zolcura periformat bir dər, zolcura kurs noyu bir dər. Mesela bu gün ben Aliyevi bu ki botu da ki, hamangan vindimum bakamon, sıxan esti. Haman yani ki jo eski omedan sıxan kardan jo sıxan. Sən də şeydə Bokva da Amerika omedan jo bağın jo zura sıxan dola. İngiltərə emisar omedan jo zura sıxan dola. Türkiyə emisar omedan jo zura sıxan bedə. Bəsə qora həmən Aliyev də Putini avindimon İrani sever yox. Cənub şimal arun jo tematikayı. Sən dünyada ve jo sürətli şeydəni. Bəsə qola inam Ay ocağı lazımdır ki, İrani məsələ olmadı. Azərbaycana, çünki Putinlə nafqı dua sıxanız, işte sıxanı səbəb mandı anqıl, bəsə qura, orta ki, ham anqal Aliyevdir Putini, vindimun bu qatı varaj etdi. İstəm ağa, seçiyor üçün ben, nəyəcən YouTube-da bakım, vəqilə material beşi. Federal Ləzgi Milli مدنی مختاریتی اپریل اخودا چبون اونمونی یعنی چبون تشکیلاتی افتانومیا ویستی پنسین اون غیت شون کرده حقیقتا ما به دیا کرده دا با تدبیری دیا کرده دا اقتصادی سا درست بیارم والله اودام دیا کرده بابون یعنی بابون این طرف دا یعنی چکو بفتیم یعنی حسد بارده حسد بارده
bas saviyada avun qılı tədbir şundalını. Yəni, çama tolu şun, ama hiç ışıştan çabın kubapı en ünlü adamın. Prostdur. Çabın kuytke imkanın cücürən. Bu tamın ki çabın milyoner Süleyman Kerimov, bu tamın ki avbabın dastak bezindan. Çam milyoner de çamanan hız bulun yani. Çamanan hız bulun yani. Çünkü numan etkiyatlarını çiç iş kaldı axırda. Şoku başta çiç vutladı. Kon dış katabı oxudan bayağı çırmışmandı yani. Yani ama çumunda. Çama milyonerun çama koy adamın çoğun işte ibret peqatanin yadında işe mabuttam has havanını mabuttam yadında boşma hiç yön başı bu dağa har mardu işte boşta harakat kardaniye cukas avuni batı laptini piyakasan bu cukas avuni batı hiç yadan ya agam tık işten adduaşı işte dasada uvate ni vermiş bu. Biliyor da yola dövlət onun milyar ay bindi lazım yani. Polisin mavqadamın sıbıcım. Çabın çəş bindəni ya qılan muzika jova isə his kardı lazım. Bindi lazım. Çıxına kokardı. Çəmən mavqadamın nafqan vecə qorba. Bindəş onu ni. Nəbzi qətəş onu zınlani. Qətəş onu zınlani. Bəsə qora Toluş ümrüjənəş ümrüjənəyik. Açımandı Ləzgün. Ləzgün Dağıstani Ləzgün Azərbaycanı Ləzgi vardı Şeybana. Yəni ki, tamam, iki tərəf ümumiyyətlə Anqliya və Rusiya Federasiya. Tamam, biznesmenə yola Rusiyada joğukarda. Bəsə qora tamam qoxostone. Toluşun ipoy İrondayı, ipoy Azərbaycandayı, ipan Rusiyadan Zobradan hissi, ümumiyyətlə Msegilə qüvvə qıla Vejovaya. Toluşu Navqadan Vindi zindani, yəni İranın ayo siqnal doğdu, Qətə zindani, Rusiyanın siqnal doğacı Qətə zindani, Azərbaycan Maraqdani Toluş, Azərbaycan bir də ki Toluş Ümcan bu, Ejo Türk bu. Ay, bu, bir də ki Toluş Sıxan etkə, həm Vigel, həm Zümmandı, həmən Prostar, Çəmən Navqadamın nəbzi qətəş onzunani. Nə işte milləti hayda bən yadır. Yəni səhv inən səhv Çəmən Navqadamın da bəki dünyada şey hadisən Rusçun bindəni. İşte dili quşun doğa, işte nəfsicun quşdu, əmət oluş ömrücdəyik. Ya o zaman inşallah sakın ki netice bevakat mı? Ana da dünyada uje ana da saf mı karda hani basit. Bəli, o zaman cavabdan özü çama umrucuna qapanıcı beyni bəlkə vura geçirir. Yəni, çabın da bəbi nəticə verir ki, çabın da gerçi ümiti lazımdır. Ümiti lazımdır. Çama da orada barınma da çama bolyon da gülü ayı sual işlemişler, parçası işlemişler. Açı parçası çoğu sözcağı bağındayım. Bu da heç ideya işlədiyi nə bu hani. Çay yox işte fikir baktım o karta formada. Bu da reglamentdan birinci şey Çin bəlkə işte İran adam cəmarışı da var da entiqabatın haqqadan desə cümlə və tez bozulmalı. Pars yoxdur. Vatda ki İranın mərkəzi hökuməti yolan vatdan ki toluşum masalan bana kırdım masala takibəli. Çürə kırdım disiyanistun İban da İranın aleyh kukardan. Yani Çama fikri yani az cümle mayı navıştı. Ayıcı navıştı yoksa uyan takip kordu bazen. İroni merkezi hükümeti yolun fikni. Çünkü Rusya'da Azerbaycan'ın lobby kokardı. Mı bu te bazen ki İran'dan avun da forma kokardan belki etken ve kokardan çünkü ay Azerbaycan ayalatısı ayalatı odamın da şunu işte okurna ama vinde buna yani merkezi hükümeti botoloji çiş seçkardı bir de çiki tarafı blok muhabbeti hani kon tarafı blok muhabbeti Çin Azerbaycan'ı anan da agent şabakası düzüşkardı de Siyonist rejimi dostu, da çavun müşüdü, da çavun programı
Abi Bakı bura çığın fikri şahsan yok ki İran merkezi hükümeti yolun fikni bavun amalimatı agama dodan bu java forma malumat konuşuna kadar mı bu vakardan imsar usta malumat bu bavun doğa malumatun maksadan abi ki toluşu ijan bakı ayon abi hiç iş ne bu abi Bakı bura ayo toluşi harakatın mı zorlar aslında nasıl çün çama pi kadar yani inşaat kardizinden yani diye makamın ki ahırına vaktun ay bolu radyo ba televizyada verilişini sin teyronu işten de badıcı prospekt şun duva toluşunluğum jurnal veşka yani mahdudiyatun kam yani inan inan ön mardi mazorun yani işte koy ayo çikolazim evinden klem mi bir insan var diye bazen kimi deser için bana Azerbaycan'ın cihanda kasında gılı beşişi ve Tabriz de içimizin öykü. Kanser dışlı başta var rastuma yani Azerbaycan dedi konu ola ki beşte basa hana daha ola ki ay beşi yani İran Joki şöyle, İranistan olan Yunus'u, İranistan talabı, talabatı şişe var, gey, dres kodurttan, hani ve yani. Tıçöy beşte şişedir, tı provokasiya maksadı şaşıyor. Abi bakı kura ham umudu Fatima İcan Hande, hamına zal ki ay şun konsert şundu, av şun jet bastı. Abi av şun bastı. Sana tanıştı fikir bavut bu arada. Eşim öyle. Açımandı, apars tu kaparsı, Giriyorum, çansa sonra dönüyor beni kaçtan dönüp bankum beni salon dastayı. Ama onun bana İslam'da bir grup yokken, şiyatçını sıvırdım. Giriyorum kula da vizyon etti bana tarikat yani, tamam dini tarikatın yolu. Giriyorum da sorundu. Ama vizyon kardan, kardan, piden, ısatan kardan bu şekilde ağılman bu istifada buku harika süresi yani ki ama yevreyi düvot yazın edin yevreyi kubukaj uzay tüçülleri bir kartı önce gibi bir kart hanak kartı da şahsını bava yevreyi kokardı ben acaba koyu Akman de İrani doğuşun Azerbaycan doğuşun şuna hamdur olacağım bu olayım başka ne bulsam Kısa sonra milleti Navqadamın hardajını, təhsilini, milli şuuri hardajını kısa sonra. Yani ben yol veya doluşam hiç bindən yani. Bindən ki, doluşu kardı kardı, işte bana kardı bir şey verir. Bəsə ora milli şuur uxuşa doluşam. Bu adamanda, qeyriyyat adamanda, buna sözdür. Ümumi qıla rüşnə bu da aləmi, işte milləti maçdan rüş, ya o ni? Bəsə qora, toluş bu rüşdəyə, İrani toluşam bu, İranda hər imkanı və istifadə qar, çünki rüşnə fikrinin çabuk bu məktəb üçün bəni, qədəli və də rük və də çabuk siyasət Rus nuajın zonani, cüvani, Bu tavuk hani, jogu siyaset belki kamyona da. Ümumi dövləti, qıla, vilayəti, jogu siyaset bəni, bəsə qura buluş. Azərbaycan ana həmçinin. Sər Rus kardakaşı, sər piyatəjoni, ki tıpıli, tıkili evlət, yevrəy əsə bardajı, Türkiyədə mışnızajı, Türküm kokarda, kulli olamın hani, ki tıpıli dedən, ki kırdan, ki tarst olan, Millet bana şey zundayız. Bence bana Toluş Burcu'daya, Burcu'ya ancak şu vakıda kadar kadar inan Toluş'u bana hissi. Yani bana hissi tiyya ov bağı ne bey. La bu xunan bu, bu xunan yani ki bu kışkızan ki yesə əvən, əvən ovi, əvən tuka joğu da. Tuka, əsən tuka joğu bedəni, artım bedə, millet bana şeydə. Qədər qədər işte joğu kardamın, Kılı bana bərəkət oldu. Dünyada hələ ımsın ən sakitə soru. Har şey nə var? Ən sakitə soru, ımsın bana. Gələn soru, ədqisi çox soru, aləm bayandı bağını. Bayandı bağını, səndə ucə mutlum vədi rübunləvət ulçı buldu. Rüsləm ağa, davarda hafta, davarda cəhmarıcı,
ایرانی انتخاباتون دا یعنی ساچنون دا بجنایون دا تاگلا چابون نامیزد با دمینه تو رو باشده چون شفاون پنجه فایدی سا بیشون گرده نکارده کلا چی آزربایجانی کو با یعنی چابون آزربایجانی کو با پزشکیان کلیان چه رئیسی اشتان شهر ماشاس شهری کو با جلیلی جلیلی اون باشده جلیلی یعنی کانسرواتیوه کانسرواتوره پزشکیان که رفرماتوره پروست بومو کالی کالی چیون جوانه تجربه میدن اومیتا ما بان اومیتا هر رو دا سچنون دا بارده بومو تجربه نیزن دا چیش بیده روسیه دان راهو یعنی سچنون دا یعنی چکو بفتم پروفیسر اودامی وی بزن اودامی بان کودا با اودامین ایگل سادرشسی چن کنگو هیچ خبرنا با اودام یعن ایگل سادوشسی ابی زندن یه ام کی ام نامیزد کیه چیچ باها اگلا کیه یعن چین ایگل سادوشسی یعنی ایرانی اشتان دان ایرانی اشتان دا ابون چماشتان تولوشی زونا دا ایرانی تولوشی زونا دا خیلی که اودامی با پزشکیانی سادو دا ابون جو درستن که پزشکان رفورما بابا چابون وضعیت تیکیان چوک بابه از صاف فایز امینیم او صاف فایز امینیم که هیچ کلی رفورما نبونی پزشکان اچه پشتونو موندا اودامون اونان پریزیدنتیتی دان بان رهبر وزیبا شونان گتا یعنی ممکن نبچی تشما ده غربی هیچ وقت امکتشاتی کاردی ازمین ده غربی اگل مسال سی بود ده امریکا دشمنچاتی بیواجه بیواجه کوه این داشی ده امریکا دوسیتی اچی سن هداره اون جو یومون کاردن که اون ده غربی سا سادو بکسون بود دمی اپروس سادا او دامون بود دمی جو ازن درستن که اون باشین ده رفورما بکنم ده غربی با علاقون ده باشین چلون اپولیون با گردونیم با اون ایرون ده وضعیت چوک با به اون هم چوک یعنی نگم شد هر چی ایرون ان حکومت ان رهبراتی اون چی خالگی رهبراتی چی خالگی حکومت دیدیم سوسیال کشور یاف او باشته احالی غید مانده ساتی ما چکو قیدم کرده بودیم یعنی دیز دیلی قیمت ده کوبیکی و دیو جون ده آزربایجانی پولی یعنی ده آزربایجانی پولی نورما که ایتکه وی صرف کرده ده چو کوبیک بوده یعنی چو بنزین نان چو که با کون قیمت لاب وجوزین لاب وجوزین یعنی آن یعنی چان آن آن کشوری امکان شسته اشتا امکان چرچی و ده آن باشتا احالی غید ماند ده اوی کما وطیان رو که اهالی یعنی با اون با دست دانشون که ما تولشی زونا دا وینی با پزشکیانیشون ساده داره اما رو دار استن یه حالت اون با حکومت اومه اچیست چکا چی جابین چشکرده هیچن چکا چی چشکردن یعنی ایرانی عمومیت داشتن دلا ایران اسلام دولتیه سخنی از اشتا بکر بودن ویس فای سی فای زمان اهل بیتی شیعه خدوز نکاسه خدوز و پیگرده اسلام پیگرده اکیمانده هفته فایز یعنی عمومی بود تا روسی خودو بزنه بی بلان استا ایرانی تولوشون بو بو ایرانی ترکون بو بو کردون بو بو جو ایران دا بی ملت چیده تمام دلانا یعنی که بی روزینی نهی که اسلامیک روزینی از ایران دا بیا اسلامی امام زمان دولت بی شهی روزینی بسه برا امروجنه دوش اموما بی شهر جوگو همین فایل همین فایل زمان کنم به سر دو دوره بسا آزربایجانی که گلا جلو شبه اینترنت اما وینده مونه کنا هم دکه سنی ایران اینکه ایرانی دلانتون جاو تلابه تستی بسا برا شبه پروسه اینترنت اگنه به سند ایرانی حاکمی گوبن وینده جنه سند برا دوسته جنه هایو کیه اونو بکارده جنه چیزا استینتاق ببنانی کی گلوش چیه اما این شد و ایرانی دوا دا خیلی زمان تستی که اسلامی پیدانی اسلامی دولتی پیدانی همون اوزید پیدم شما کشینم گوزیلی نبیشون پیده بنا هر گلا چکنا پیدم بنا بنا چکنا پیدم بکن چوبوسن بنا نفکو یعنی که اسلامی پیدانی بس گورا بروش دارید ایران ایران زو بروشه رهبر بشه بودو که
həmə bışanan filan kəsi sədubudan, əbavan, əvan qardani. Bir də ki, cəmaat işlənən, bu da hələ deyə bu qamın dışıma çitmidən. Cəmaat işlənən, toluşun navada qəsim, man, bəni, toluşu ilə bəy sədubudu. Əvvəla məqsəd istimizmə, İslami dəyəri oku və dümü okurni. Cəmaati məqsəddir. Əvvəl, bəsə qora, Səyicəliyi sədubudanın, çiçədən peşikiyanı sədubudan, Əvvəl prosa fiqqarda liberal dəyər ki, Siriyada əriyyüzdə haçdaqas ki, liberal olun, İraqan, Liviyayan, sənə də ənlə də misal vardır bəbi, liberal olun, ni umum, çəvun dəyər, liberali dəyər ki, şeytani dəyər. Yəni ki, niçə ol işləmə, yəni ki, çımı interesə, yəni çımı pul qazanca. Şeytani koçkuna yəyir, başlıqı xodu qınını qınu, bu təki çımı qazanc istəyir. Yəni, insani keyfiyyətin bədim olmalıdır. Ancaq maraq olmalıdır. Həbə ona maraqı hərdən, maraq bəhəm ki, əsəm o dılantı orada maraqa bir yəni, az bir dənim İslami. Bir dənim İslami, üzvü bir dənim, çıxıla bir dənim, nəvi bir dənim, davasını bir dənim, mollon bildim bir dənim, çıbızdım əyilə əyilə. Cəmaat işlən, İrani cəmaat jova-jova geçdi. Rəhbərən hələ 5 ol, məsələn, bu otu ki, bu şəhərin və Səyid Cəlli Sədubudana, əvvəl votlani, votlani hələ deyək, cəmaat işlən çıxmadı, cəmaat işlən əlüzdə, heç cəbini, İran cəvazından ki, bu, amma İrani işlən veğulubə, rəhbər bu ki, votlani cəmaat, rəhbər işlən zübəyi, zübəyi cəmaat bir də həbuqa, prosta, tikə, dönüyor cəvun və dümobamandı, heç cəbini, amma İran, İslam, əhl-i beyti, piyakadın, biz umandır. Züv strukturunu həmən çalın dərdədəyik. Ancaq liberal olun odamın İranlı qılada veyyək. Nəkə əvvəl liberal olun qılada? Sati qılı misalım var, deyək, çox pənc qıla, qıla Albaniya futbolan haqaq, futbolist, Türkiyə futbolist, dəqla Azərbaycani, ona məsəlman oynayın. Ona həmə İslam moliyyatın Çaşıra da yığandı xidmətkardan. Onunla çıxıncı olmadan, yəni, cavaban ki, uşqı. Səmə ətrafı da çiz qarda Britanya. Britanyada nışda qüvvənən yevrəy əsirli cəhun. Yevrəy əsirli, yevrəyi qıla kəşir. Qıla şiyə, sünni, tıbızın əqləniyi. Əvələ yevrəyi, yəni, İzrailda nışda qüvvət zoyi, İngiltərədə nışda qüvvət zoyi. Yəni ki, təriqəti, təbun, yahudi, deyilgə, Ümumiyyətlə, çəmə zonada, çiz qarda ingilis qarda. Amerika nomesidir. İsqanda ingilis, çasorçunlar, ingilisi mövzusu. Olur belə alınır. Ümum ingilisin sisor, CVP soru qədə-qədə İrani Azərbaycan bu, bu, İrani doluş bu, bu, İrani işlən bu, Azərbaycan bu. Təman səbəb kokardı. İnterneti, jövə kokardı. Və səbəb orucular, ömrücülər üç, Dünya olmaq buyurmuş məhz BBVŞ-ə. İnternet resursunun çəvun dastayı, Sıxan bəyləyi. İnternet, YouTube bu, bu, çıxızın zorlar resursunun bu. Platformu olmaq, suvandan hamma avun. İstəmə, amma üstə reqlamentumun umri darışdır. Müzə qədər əsləm, kəmə masakasın amani babaxşıyım. Abi, bu babunu kərəm və səqəqətdəm. Komment növüşdü, like şirək ki, yodu bir məkənən, üzvünə baxasınan, üzvək bubun, joğdarəsdən kəmə qotayın da, kəmə atılışın, buşdə gələ nəticə bir baxın. Və sağ olun, xudafiz. Qalabat mənəm, parçı duraqasən, üstə parçı budanan, şümanitsi maraq istəyib, parçı budanan, bir uvarışlıya cavab adım ol, duranışlı bəkinin qonusu peydə baxam ol, şüma parçı, bir cavab ahaşdım ol, salamat mənəm. İnşallah. Salamat olun. Sağ olun.